NATO'da iştirak edən jurnalistlər üçün Türkiyənin İletişim Başkanlığı belə bir çanta hazırlayıb. Bizə verdilər. Hər dəfə həyəcanla açıram onlardan gələn hədiyyələri. Çünki gözəl, incə düşünülmüş hədiyyələr olur içində. Belə bir sterlin termos. Ən keyfiyyətlisindən. Üstündə NATO loqolu. Bunu elə bildim ki, təzyiq ölçəndir. Bizə əslində lazım ola bilər. İçində salfetka, əl kremi. Dünən əlim yanmışdı, krem axtarırdım. Bilsəm çantada. Güzel, yaxşı düşünülmüş bir şey. İçinde salfetka var. Salfet. Bu nerede? Pomadadır bu. Türkiye'de olmazsa olmaz kolonya. Benim alerjim var. İstifade edemiyorum. Ama güzel. Böyle bir lokumlar. Güzel bir stekan, çaşma, kağıtlar hiç. Defterimiz çok güzel, kalemimiz maraqlı. Çantadan çıxan en güzel, değerli hediye mən hesab edirəm ki budur. Türkiye'de NATO ile bağlı 5 lira basıldı darphanede. Üzerinde NATO'nun emblemi var. Keçiriləcək Beştepe'nin görüntüsü. Xatirə olarak NATO